Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə hər kəsin belədiyini bəyəndiyi, sevdiği, pulun bir dondurmasını evdə necə ləzzətli və tez bazar asan hazırlayırımsa onu paylaşacağam. İnşallah sizin üçün də xeyirli və yararlı bir videolar. Video keçməmişdən öncə videonu bəyənsəniz, like etməyi unutmayın. İndi keçək hazırlama qaydasına. Ən öncəliklə 1 litr istəlinən, yəni yağlılıq faizi 31%-dan aşağı olmamaq şərti ilə istənilən qaymağı, sulu qaymağa götürürsüz və mikserin qabını kəsinə əlavə edirəm və belə deyim də, yəni fərq etməz, mənim hal-hazırda əlimdə tutduğum qaymaqdan alırsınız və yaxud da yerli istehsaldır, Türkiyəndir, Ukraynandır, fərq eləməz. Hansı qaymaq olur olsun, yetər ki, yağlılıq faizi 31-dən aşağı olmasın və sulu qaymaq olsun və qaymağı mikserin qabına əlavə edirəm və əvvəlcə mikserin 1-ci, 2-ci dərəcəsində çalıram qaymağı və bir 2 dəqiqədən sonra qaldırıb ən yüksək dərəcəsində qatsaşana qədər çalıram. Və bu arada bir banka qatsaşdırılmış südü əlavə edirəm özüm evdə hazırladığım olmadığı üçün marketdən aldım və ardınca 2 dolu xörək qaşığı bişmiş qatlaşdırılmış süd əlavə eləyirəm. Ə, bu evdə varmıydı, özüm hazırlamışam. Baxmayanlar üçün videonun alt bölümünə linkini yerləşdirəcəm evdə necə hazırlamaq olar. Və bir paket ə, demək vanilin əlavə elədim və gözləyirəm qaymaq qatlaşsın. Marojnu hazırladığı zaman ehtiyac yoxdur ki, çox krem kimi qaymağı qatılaşdırmağa. Yəni bir az həm duru, həm ə, qatı olmalıdır. Yəni nə duru olmamalı, nə də çox qatı olmamalı, orta həddə olmalıdır. Və kremim artıq hazırdır, gördüyünüz kimi və içərisinə damla şokolad əlavə eləyəcəm. Damla şokoladı ə, qozla da, fındıqla da, püstəklə də əvəz edə bilərsiniz. Və keçək qablarına. Qabları mən özüm Yəni hazırlamamışam, çünki bütün çirniyat marketlərində, ləvazmatları satılan marketlərdə var. 10 qəpikdir bir dənəsi. Vallahi o qədər də sərf eləyir almaq üçün evdə eləməyinə dəyməz. Çünki onu hazırlayan birinci mənim aparatım olmalıdı, yoxdur. Yəni olsa hazırlayaram, amma vallahi almaq 1000 dəfə sərf eləyir. Bir ədəd 10 qəpikdir. Yəni bütün şirniyyat ləvazimatları marketlərində də satılır. Və bucür alıb evdə saxlaya bilərsiz, istədiyiniz zaman hazırlaya bilərsiniz. Yəni çox əlverişlidir. Və içlikdən, belə deyim də, qaymaqlı kremlən marojna qabının içərinə bir qədər əlavə edirəm, üzərindən damla şokolad əlavə edirəm və yenidən marojnadan əlavə edib üzərini damla şokoladla bu şəkildə bəsidirəm ə bir daha qeyd edim ki, damla şokoladın əvəzinə qoz, fındıq, püstə, badam, yəni o sizin öz ağız dadınıza məxsus bir şeydir. Yəni hər bir belə deyimdə çərəz əlavə edə bilərsiz. Yəni çərəzin əvəzinə kakaodu əlavə edə bilərsiz. Şokolad ovuncusu da, kakos, yəni ovuncusu da əlavə edə bilərsiz. Bu sizin öz damaq dadınıza qalmış məsələdir. Və mən də gördüyünüz kimi hamısını eyni qayda ilə hazırlayıram. Və hazırladığım marojnaları dondurucuya yerləşdirirəm və 1 saat dondurucuda saxlayıram ki, tam donub eyni marketta aldığımız marojnaların dadında, tamında olsun. Və 1 saatdan sonra marjonaları dondurucudan çıxardıram. Artıq eynilə həmin dad, həmin ləzzətdədir. Ə, çörəkləri də biz çörək deyirik də. Vafliləri də artıq yumşalıbdı. Çünki ə, qaymaq onu artıq belə deyim, sərtliyini götürübdi və yumşaldıbdı. Və eynilə marketlərdən aldığımız pulon bir kimidi görüntüsü, amma dadı inanın ki, inanın səmiyyətimə ki, tamamilə fərqlidir, çox tatlıdır, çox ləzzətdir. Yəni ən bahalı pulombirdən belə ləzzətli bir pulombir hazırlamış olacaqsınız. Hələ mən çox sadə eləmişəm. Yəni tərkibinə çiy ələk, banan, kakao falan əlavə eləməmişəm. Sadə, adi, yəni sadə pulombir hazırlamışam. İndi ola bilər deyəsiz ki, məsəl bu plombirləri biz saxlamaq istəyiriksə, məsəl üçün də bir qonaq gələndə çıxarıb süfrəyə təqdim etmək istəyirsiniz, onda nə niy ediyəsiniz? Bunun üçün də çox sadə adi stretch kloplar var, hansı ki, yəni ə, yeməklərdə biz istifadə edirik də, yeməklərin üzərini bağlamaq üçün həmin stretch kloplarla bu şəkildə bağlıyırsız maroqulanın hər tərəfini və ə, mən baş bu şəkildə bağlayıram. Ondan sonra konteynerlərə belə, yəni dondurucu üçün nəzərdə tutulmuş konteynerlərin içərinə yerləşdirirəm və saxlayıram dondurucuda. Məsələn, 1 ay, ə, ay yarım dondurucuda rahat saxlaya bilərsiniz və evə bir qonaq gələndə və ya ureyniz maroşnə istəyəndə rahatlıqla dondurucudan çıxarıb nuş edə bilərsiniz. İnanın, nə dadı dəyişir, nə təmi dəyişir. Çox ləzzətli, eynilə və eynilə yediyiniz maroşnalar kimidir. Ona görə də məsləhətim məs alıb özünüzün evdə hazırlamağınızdır. İnşallah ki, bəyəndiniz, göz haqqınızı halal edərsiniz. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanında qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videolarımı bəyənirsinizsə, like etməyi unutmayın. Şərhlərinizə oxumaq hər zaman mənim üçün xoşdur. Sağ olun, salamatla qalın.